Sözlü təqdim edək onu. Mən Cəfərova Dursun əli qızı, Şəmkir rayonun Düyərli kəndində yaşayıram. Mənim uşağım 2 ildir xəstə idi. Bakının hər balinsalarına gətdim, heç kim onun dərdini demədi. Pulumuzu aldılar, ancaq dərd deyən olmadı, nəticə yazılmadı. Ağlaya-ağlaya geri qayıtdıq. Bir gecənin birində uşağım xəstələndi, İrana da apardıq, Gürcistana da apardıq. Bir cavab deyən olmadı ki, bu uşaqda nə var. Gətirdik, bir gecə xəstələndi, gətirdik Şəmkirə, sudruq oldu. Oradan da götürdük Gəncəyə. Gəncədə doktor dedi ki, mən buna yaxın dura bilmərəm, aparın Bakıya. Biz də hər balinsiya hasına dediysə Bakıda kəndçi olduğumuza görə heç nəyi bilmədik, başa düşmədik. Ona görə də mərkəzi klinikada dayandıq, nə bilirik bura mərkəzi klinikada. Sonra bizdən pul alacaqlar, nə doktorların günahı yoxdur, nə bizim günahımız yoxdur. Lümüşümüz biz həmin dəqiqə deyirdi, uşağımıza bir əlac olsun. Uşağımızı əməliyyat elədilər oktyabrın 10-da. Uşağımız 11 gün reanimasiyada qaldı. Uşağımız reanimasiyaya girəndən sonra 3 gündən sonra dedilər, hər gün bu qədər pul, bu qədər dərman, bu qədər pul, bu qədər dərman. Biz müflis olduq. Heç nəyə gücümüz çatmadı. Torpağımızı satdıq, maşınımızı satdıq. Gəldik birinin qapısına qısıldıq ki, yalvardıq ki, imkanımız yoxdur bizim kirə verməyə. Onlar da bizə kömək elədi. Qaldığımız ev Bax, bu uşaq da 4 ayda kəndə apardıq 4 günlük. 5-ci günü bura çatdırdıq. Heç kim onun qol baxımını, ağız baxımını taxa bilmədi orada. Uşaq haldan hala düşdü, dedilər, qaçırdın, aparın. Doktora gətirdi, dedilər ki, qoy yatsın, öy baxımı kimi baxdılar burada. Öy baxımı kimi baxdılar, yine dedilər, başına baş şişdi. Dedilər ki, su yığılır başına, üstümü yuxarı qalxır. Gələ suyunu şunt qoyaq başına, 18 yaşında da orada da içində ətə qarşıb gedəcək. Mən biraz razı olmadım, dedilər ki, sənə belə şey eləmədən ağlayıb özünü öldürmə, özün şəkər adamam, xəst adamam, təzqim var. Yaxşı olacaq 3 gündən sonra, bir gün qalacaq, 3 gündə palatada yatıb çıxacaq. İndi bir gün qaldı, 3 gündə palatada qaldı, çıxdı, gəldi. İndi daha da bir yolluq öldü. İndi heç bir hissiyatı yoxdur, heç nə, 4 ayda əməliyyat olan heç bir hissiyatı yoxdur, nə tərpənmək, nə əlini atım, nə... Bax, bax, əllərini deşik-deşik, damaranı deşməkdən uca əlləri umvalid olubdur bunun. Siz mərkəzi xəstəxanada yatdınız, elə mi? Mərkəzi xəstəxanada yatdınız. 48 gün yatdıq. Ümumi nə qədər ödəniş edərsiniz? Ümumi sayma uşaq. Qoy sayısın mən. Qədər məmləti pulu çıxdı? 40 minə qədər pulumuz çıxdı. El oba kömək elədi. Dəftərlər oradadır. Kim nə qədər yolluyubsa da 1 manat, 2 manat. Bax, belə bu elin köməyindən biz axırda gördük ki, biz bura boşluq alacaq. Nədən verəcəyik? Uşağımız, onunla dedi ki, biz çıxaqdan uşağımızı aparaq gedək. Apardıq 4 gün, kətdə qaldıq, bax, belə oldu uşaq, qaytardıq bura gətdik. Yəni, dedi, ay doktor, buna nə eləyək, nə qaraq buna? Dedi ki, ev baxım elədi, elədi, dedi ki, burada baxılsın. Özü də gəlirdi, baxırdı, hər dəqiqə gəlirdi. Gəli adamın Allahı vardan gəlirdi, baxırdı, telefonumuza da cavab verir, hər telefonumuzdan gəlir. Özü də xəstədən bu qoldan əməliyyat olur. İndi bax, belə... Başım da dedi, qoy, şunt qoyaq, kişi də 14 gündən sonra söküləcək, onu sonra aparacaq. İndi şunt qoyulan bir gündən bu uşaq daha da əyildi belə. Qartda, o sıfatda qaldı, mən elə bildim, ölüb anası da skorda. Aparırlar, yıxılıb oraya. Məni öydə aparmırlar ki, şəkərim qalxar. Daha da orada ağırdım, ağladım, qışqırdım, nə qarım, dedilər ki, sən burada səs salmaq olmaz, bura haradı səndən ötərir. Mən də daha 3 gün qaldılar. 3 günə də çıxartdıq, gətik, hər gün bura, bax, dünən gecə skor gəlib, bir də inqalasiya eləmək, bilmirəm, indi o nə tərz eləyirlər, bax, belə boğazını təmizləmək, ona 110 manat aldılar. İnanırsan, biz gedib bunu yalvarırıq da, burada qonşuda. Dedi, niyə pis girsiniz, biz sizə kömək eləyərik, göndərərsiniz gətdən. Biz onu aldıq da, gecə ilə, o qıza dedi, biz burada mağazindən bir dənə çörək aldıq, o kişi deyir ki, niyə bir dənə çörək alırsınız? Dağaraq, heç bir imkanımız yoxdur. Qovum əqrəbə kim nə göndərsə onu yeyirik, onu dururuq burada. Oğlanlarımın işi yox, ərim xəstədir, 3 dəfə mədəsən əməliyyat olub. O, ildə belindən əməliyyat olacaq,
heç kim bizə kömək yoxdur, cəmaat elədi, çıxartdıq, nə budur, nə eləyək bilmirik. Bizə kömək əlini uzatsın, eşidənlər, bilənlər, imkanlı şəxslər, ürək yumuşaq olan şəxslər mənim bu nəvəmə kömək eləsinlər. Başqa heç şey istəmirəm mən onlardan. İndiyə də mən hökumətdən heç şey istəməmişəm, heç kimə heç şey istəməmişəm. Ancaq indi balama kömək istəyirəm. Kömək istəyirəm ki, mənim qapım bağlanmasın. Nənə, bax, belə deyək bu dövlət orqanlarından hara yazmışsınız? Kimlərə müraciət elədiniz ki, sizin bu uşağa kömək eləsin? Yazmışıq, mən Mehriban xanıma yazmışıq. Bəlkə də aparıb verməyiblər. Oradan cavab verirək, niyə gedib mərkəzi klinikada yatıbsınız? Biz bilmirik ki, mərkəzi klinika, ya o biri klinika nədir, pullandı mı, pullandı mı? Mənim 65 yaşım var, qadanım, o vəziyyətdə öydü həmən gecə. Əxyalın gəlmişdi, mənim bir damaşıqım bir yolda düşdü, o birisi də dallandı, mənim əxyalın gəlmişdi. Hələ gəldiyimiz paltarlardayıq, biz hələ paltar gətirməmişik, öydən də paltar giyinməmişik, heç kəs bu sağalınacaq, heç kəs əyinə heç şey giyinməyəcək. Belə yesir gəzəcəyik belə. Bizə imkan yoxdur. Uşaq bir oğlu deyiləm? Bir uşaqdır, bu qapı bağlıdır. Böyük oğlunu gətirib qoymuşam ki, mənə öyüş. Yoxdan hər işə dağıdır, apararlar, nə olar? Öyümüzdən nələrimizi sattıq, hər torpağımızı sattıq, meyrəmizi sattıq, maşınımızı sattıq, bir tarangret maşın var idi ki, o da deyirdi, bunu doktorasa da barırdan ağrıyanlar, o da yoxdur da. Mən buradan bilmirəm, nə tərk edəcəm, evimə kim aparacaq məni? Mən kimə deyim, sözümü kimə deyim, hamısı oradan deyir, rədd cavab verir bana. Ümumiyyətlə, nə deyir? Burada bunun müalicəsi var mı? Həkim deyir ki, bu uşaq, həkim bax, bu öyə də gəlib, oturub da deyir, bu uşaq yaxşı olacaq, bir zaman lazımdır, bir də sizə səbir lazımdır, bir də vaxt lazımdır. Əgər pulunuz varsa da... Çox, çox zaman. Əgər varsa pulunuz, qıraqdan hamı deyir ki, pulunuz varsa bir cədən oran deyirlər. Vəssalam, baş... Dəftərə yazmışam, İsrailə aparıb. Bu uşaq düzəlib gələcək, əgər düzəlməsə deyir, məni taparsınız, deyərsiniz ki, bax, belə vidə olur, hələ də gözümün qabağındadır. Yox, bir şey soracaq, bu həkim deyir ki, yəni bunu uşağa əməliyyat edən həkim deyir ki, burada sağalacaq. Sağalacaq, hə. İndi bir şey, bir məsələ var. Siz, mən uşağın şəkillərindən də gördüm ki, uşaq əməliyyata girməmişdən qabaq tam olaraq nə qılçası əyriymiş, nə də uşağın həmən bu viddəymiş. Əməliyyatdan çıxandan sonra sizin uşağın bir tərəfi işləmir. Bunu bilirsiniz də, yəni işləmir. Bir əməliyyatdan çıxandan, bax, indi əməliyyatdan çıxandan. Mən səkinə sual vermirsiniz ki, bu necə? Verirəm, deyir, çox danışırsan, çox deyirsən, xətrinə deyir. Deyirəm ki, qadan qalın, bir sən özün bu uşağa açıb baxırsan, bu uşaqdan sən bir anlayırsam ki, bu uşaq əmələ gəlməyəcək, yerməyəcək, görməyəcək. Bu uşağın nə qədər 4 ayı duruşa gözləyir, heç olmasa barmağının birini belə tərpətsin, nə nə, başqa yiyib bir barmaq tərpətsin, heç nə bilmir, bax bu uşaq. Hazır ədə həkimin? Hansı həkim əmələt edir? Vüqar Müzəliyev. Ancaq bizlə sərt danışmayıb, sərt söz deməyib. Həməşə məsəl üçün demiş ki, bu şeyimiz yox deyib, onu keçərəm. Demiş ki, bu şeyimiz yoxdur, onu keçərəm. Və həməşə bizə hörmət mərasında yanaşıb. Və özü bir eylik deyib, başı, valla, bunu keçirəm, bax sizə. Bax, indi də əmələ deyəndə bütün banicalardan soruşduq. Şurt neçədir, indi özlər deyidi, 3500 manat neçədir. Ancaq bunlar o qədər almadı. Bizə hörmət elədi ki, doktor deyidi ki, bu yoxdur. Qalanın nə var, mən öz ayrılmanı ödəyərəm. Bunlara kömək edək. Kömək edək. Bax, belə deyək. Artıq sizin safrada heç nəyiniz yoxdur. Yoxdur, heç nəyimiz yoxdur. Və artıq onlar da kömək edəyik. Hə, amma elə. Daha tükəndi amma. Mən belə başa düşürəm, xalqa müraciət edirsiniz ki, uşağa kömək olsunlar. Mən xalqıma müraciət edirəm ki, ay mənim gözəl Azərbaycan xalqım, əgər rəyinizdə bir belə müsəlman qanı var, hamımızın qanımızda, mən balama kömək eləm, imkanlılardan, varlılardan, devlətimdən, hamısından kömək istəyirəm ki, mən balama yaxa qaldırın, başqa heç nə istəmirəm, yalvarıram sizə qadanız alın. Nə olur, mənim satıran seçdiyim yoxdur da. Satıran olsa canımı da sataram. Nə edeyim, bura belə çasa, yanda bax belə çasa boyu dururuq, heç nə yoxdur.
Nə söz yoxdur, nə cavab yoxdur, nə göz açmaq yoxdur, nə heç nə yoxdur. Hər axşam skor gəlir buna, hər axşam doktor gəlir buna. Bizim də imkanımız yoxdur. Nə eləyək biz? Nə eləyək, ay xalqım, ay elim, ay ovam. Bizə kömək elə, nə olar?